Uşaq özünü idarə edə bilmir. Uşaq, çox üzr istəyirəm, bildiyin uşaqdır, amma 9 yaşı var. Elə bil körpədir. Hətta o görüntüdə görəcəksiniz, nənə otur deyir, otusturur yerə, deyir, dur, gəl, gedək, gedə bilmir. Yəni, o dərəcədə şuur baxımından problemləri var. Allah kömək olsun, Allah yardımcısı olsun. İstəyir və deyir ki, kimdən soruşuram, birinci qrup deyirlər, amma hətta həkimləri deyir ki, buna birinci qrup düşməlidir. Deyir, gəl, mənə birinci qrup vermirlər, uşağıma daha doğrusu ikinci qrup əlilli təyin edilib. Soruşa bilərsiniz ki, neyinirlər ki, məsələn, iki də verilib də xeyir. Uşaq bezi ilə gəzir bu uşaq. Bunun dərmanı, bunun logopedi aparırlar ki, bəlkə heç olmasa ana, ata, bir iraq olsun, nəsə olsa qışqırıb çağıra bilsin də. Yəni, onun üçün aparırlar, danışmağı bilirlər ki, bu uşaqda belə olacaq problem. Ümidlə aparırlar. Həkimi var, dərmanı var, iynəsi var. Yəni, bunu dövlətimiz sağ olsun bu şəraiti yaradıb. Deyə gəl, həkimlər də deyir ki, birinci qrup, deyə gəl, yenə də bu uşağa ikinci qrup təyin ediblər. Ürək ağrısı ilə də olsa izləyək. Deməli, mənim bu nəvəm 9 yaşı var. İndiyə kimi ümid edirdik ki, sağalar, yəni nətərdir. Əqli geri, bəlkə əqlində bir inkişaf olar, ikinci qrup pensiya alırdı. Bu illəri gördüm ki, daha uşaq 9 yaşı var, nə danışmır, nə özü yemir, pampersinə gedir. Bax, otursam, otur əsrə gör, otur. Ay, sağ ol, indi dur ayaqa. Əsra gül, dur. Dur qızım, özün dur, sən dur, sən. Dur, sən görür mənə. Sən dur, nənə qurban, dur. Dur, dur ayaqa. Yox, özü şəxsən, bax, beləcə nə qalsın yerdə, biz də çıxaq gedək. O az sus burada qalacaq, düşəcək, üzündən gedəcək, amma o dura bilməyəcək. Çünki onu alın, ağılı kəsməyəcək. Ta ki, biz onu, bizim köməkliyimizlə onu qaldırana kimi, yəni. Bax, yerinə özümüz qaldırıb qoyuruq, zorla iməkləyir, gedir. Və tək bunun biri bizim köməkliyimizlə gəzməyidir. Yenə sərbəst bu, biz bunu buraxa bilmərik ki, bu gəzsin, yəni inəsin, yəni gəzə bilmək. Allah da şahidimizdir, bizdə nətərdir. Heç kimin nə parasında, nə pulunda, nə dövlətin artıq parasında gözümüz yoxdur. Uşağımızın haqqı olanı istəyirik, birinci qrup pensiya istəyirik. Nervoloji klinikada geçki nervoloji yatızdırdıq. Serebral iflic diagnozu ilə tam əqli geri aldıq. 2 nömrəli psixolojidan getdik, bütün komissiyalardan keçdik, tam əqli geri aldıq. Amma bizə birinci qrup vermədilər. Getdim FTK-yə, sosial əminədə o, əlillərə baxan yəni. Getdik ora, getdim ora, uşağa tam-tamına göstərdim, açıb pampersinə kimi uşağımı baxdılar ki, bəlkə birdən yalan deyərəm, ay balam pampers indirəm bu uşağa, 9 yaşı var. Əsra gül, ged o qapını bağla gəl, ged, ged qapını bağla gəl, ged Əsra gül, ged o qapını bağla gəl. Eləyə bilmir, heç nə bilmir, Allah'a da and olsun, heç nə bilmir. Nə pneumoniya vermədilər, nə baxmadılar, nə də çıxartmadılar, qaldı ilə ikinci qrup. Amma mən heç nəyə edirəm, artıq bu istəmirəm, mən uşağımla layiq olduğunu istəyirəm. Bir pampersin bunu mən çatdıramıram. Yəni, mən bu yaşda uşaq, nə qədər sizdə bütün günlərində pampers edər, özünüz bilirsiniz. Yiyir, yedirdiririk, gözümüz yedirdirsə ki, yiyən üçəndir da, böyük uşaqdır. Logopedidir, dərmanıdır, onu bunu eləməsəm daha da geri gedir, daha da geri gedir, vallahi də bir vahidə. Çox xarş edirəm, Allah kömək olsun hər biri bizə. Əsra Gül, nə gözəl adı var, Əsra Gül. Allah kömək olsun, valideynlərinə də Allah kömək olsun. Həqiqətən də bizim sözümüzü, mən şəxsən söz tapa bilmirəm. Və nə olardı ki, bu Əsra Gül? Bundan sonra Əsra Gül nə gözləyirlər? Yəni, gözləyirlər ki, Əsra Gül işləmə qabiliyyəti var. Yoxsa Əsra Gül, nə bilməyib, ailə idarə edəcək. Yəni, belə həssas məqamlarda da mı incidilə bilər? Yəni, adam var ki, məsələn, gəzir, gəlir, qapımıza kimi gəlirlər ki, mən birinci qrup olmalıyam, ikinci qrupam, özü baxıram, maşallah, parçalasan o gün bir kişi dedi, üç məndən çıxar. Bəzən onda, hə, deyirəm ki, düzdən deyərsiz baxmaqla deyil, amma təxmin deyirəm ki, bu adam bura gəlib, kanalın yolunu tapıb, plan şey, deməli, bu özü-özünü idarə edə bilir də. Məsələm deyirəm, düşünürəm, amma o Əsra Gül, axı özünü idarə edə bilmir, hələ ki, nənəsi var, ona baxır.
Anası, atası yəqin var, Allah canlarını sağ eləsin, ona baxır. Bəs yaxşı, İraq olsun, bir faciə olsa, bu əsrgülə kim baxacaq? Yəni, düşünülürmü o bundan sonra? Düzdə, Allahın əlindədir hər şey, bu ayrı məsələ. Amma reallıq da var ki, o bu dünyaya, mələklər də belə uşaqlardan olur da yeri gəlmişkən. Onlar sınaqdan keçirlər. Bir dəfə bir kitabda oxumuşdum ki, sınaq böyük bir şeydir və sınaqdan keçirlər. Onlar mələk olurlar. Amma heç olmasa bu dünyada onlar qoyur, rahat olsunlar, nənəsi dərd çəkməsin. Ola bilər Əsragül danışa bilmir. Ola bilər fikir bildirə bilmir. Amma o nənəsinin əzabını hiss edə bilir. Amma nənəsi onun arzusu, o pensiya məsələsi həllini taparsa, Əsragül görəcək ki, nənə gülür, nənə pozitiv enerji saçır, Əsragül daha da gözəl sağala bilər. Bəlkə də onda sağalacaq. Bəlkə də onda görəcək nənə qalmayıb yollarda. Nənə dərd eləmir. Nənə elə bilir ki, Əsragül bəlkə də başa düşmür. Bəlkə də başa düşür Əsragül. Hər şeyi başa düşür. Danışa bilmir. Fikrin bildirə bilmir. Bunlar hamısı səbəblərdir. Amma yaxşı olardı ki, elə o səbəbləri birinci aradan qaldırmaq lazımdır. Xərçəng xəstəliklərini, xəstəliyini sağaldan birinci addım pozitiv və enerjili olmaqdır. İnsan ki, qarşısına məqsəd qoysun, deyilsin, mən xəstə deyiləm, hər şeyi də görsün, yəni tez qapanmasın. Bizi koronavirusda nə məhv elədi? Birinci növbədə psixologiyamız. Ay, nəsə olacaq? Ay, mən öldüm. Ay, və s. Və nə qədər insan dünyasını dəyişdirsə, bu psixoloji asıllıqdan dünyasını dəyişdi. Adı gələn kimi, mən xatırlayıram, mənim yaxınlarımda da oldu. Vallahi billahi top kimi adamlar, belə deyək də, nədir, hissiyyat oldu, bildi, test çıxdı ki, pozitivdir. Həmin anda yatağa düşər oldular, yatağa düşdülər. 5 dəqiqə əvvəl səninlə deyib gülən adamlar işdə də oldu bizdə. Dost tanış arasında da oldu. 5 dəqiqə sonra rəng dəyişdi. İnkişaf, belə danışıq və s. hamısı dəydi bir-birinə. Nədir, psixoloji. Amma Əsrgülə də yaxşı olardı ki, psixoloji dəstək üçün birinci növbədə nənənin istəyi yerinə yetməlidir. Hər halda bu məsələni biz göndərəcək adiyyəti üzrə də görüntünü lalə göndərərim mütləq qaydada. Çətindir. Heç kim asan gəlməsin elə uşağa baxmaq. Heç kim asan gəlməsin. Başına gəlməyən bilməz, amma biz psixoloji empati də qururuq ki, gör, adi bir körpəmiz xəstə olan kimi nələr yaşayırıq. İndi təsəvvür edin ki, 9 yaşı var, 1 yaşlı körpə qədər düşünə bilir. Bəlkə də heç o qədər də düşünmür. Otur deyirsən, durmur ayaqda. Çətin, valla çox çətindir. Sözün bitdiyi anlardan biridir.